Ama Azerbaycan'da öyle bir vezifede olan şəxs var ki, bir Ermeni halkı bizim düşmanımız deyir, orada olan 5-6 nəfərdir. Bu nə qədər düz ola bilər? 200 ildir Ermeni halkı, həmin o Ermeni halkından çıxan hər bir vəzifəsi bizim qanımıza suyur, ama Ermeni halkı bizim dostumuz olur. Bizim bir üzr istəyirəm. Və onun da olan bir yerində götürüb qazı, suyu, işini, kusur veririk. Ama Azərbaycan halkında olan qazı, vəzifələrində qazı işini vermirik. Mən bayaqları dedim ki, bizim 3 dənə güclü İran, Rusiya, Ermənistan, hansı ki bizim da birisi de oturup da uşaq damarında. Gürcistan'dan da biz onları üfürüyə saxlamışıq. Gürcistan'dan bizim o boyda Bakı Tiflis Bakı Novorossiyski kəmərini kəsib Türk kardeşlerimize, Türkiyə bu boruları çəkənləyə biz Gürcistan üzərinə gedmişik. Gürcüləri isə bu günləri bax İskriya bəndlər ki bu günləri Azərbaycan qrav başçısını oradan tuttular, həbs edirlər, qoydurlar. Azərbaycanlılar incidirlər orada. Biz onları üfürə-üfürə saxlamaq. Dövlətin siyasəti bir dənə tək insanın marağını, bir dənə qazdan ibarət deyil. Ola bilər. Bir qazın yaxşı ola bilsin ki, hansısa bir siyasi maraqlara uyğun olaraq verilir. Amma ki, bir dövlət məmuru çıxıb erməni xalqının, o uşaqları 8 yaşında, 3 yaşında, o qızı 2 yaşında, Zəhranı gülləliyən həmin erməni əsgəridir, həmin erməni vətəndaşıdır. Necə ola bilər ki? Bizim minlərlə şəhidimiz var, minlərlə qazimiz vardır. Bu ne demek? Yox, ona göre demirəm. Minlərlə şəhidimiz, hər bir şəhidimiz bizim başımız üzərimizdədir. O şəhidlərdən də biri bizlərdəndir və bütün Azərbaycan, bütün dünya tanıyır onu. Amma ki, 2 yaşında qız çocuğunun günahı nədir? Çünki buna göre ki, bu millət Türk düşmənidir. Erməni hakimiyyəti yox, erməni xalqı özü bizim düşmənimizdir. Bunu demək lazımdır. Amma bizim vəzifədə oturanlar, bəzilərdə ermənilərlə qohumsuzluqları var. O nəzərdən, bu şeylərdən sizin kimsiniz. Azərbaycan xalqı bilir, Azərbaycan dövləti də bunu bilir. Hər şey bir dənə sözdən ibarət deyil, yenə deyirəm. Və dövlətin marağı bir dənə məmurun çıxışından ibarət deyil. Dövlətin məmurunun dediyi söz, dövlətin bütün siyasəti demək deyil. Yox, tamam. Dövlətin özünün siyasəti... Həmin məmurların orada qalmasının özü bir utanc vericidir. Çünki o Azərbaycan olan qanunda olan... Oxuddur, Sarbon Üniversitetində, Almanya yaxşı universitetlərində... Mən özüm oxumuşam. Mənə bir şey vermiyor, oğlum gəlib orada nə vəzifə, hansı vəzifəni verəcək, hansı, Bakı Politexnik Üniversitesi. Politexnik Üniversitesi. Qardaş, bu günləri bizdə Bakıda bəzi ağıl yox, diplom olan insanlar deyir, mən də oxumuşam. Politexnik Üniversitesində oxuyub, sən Politexnik Üniversitesindən hansı o yüksəkliyə qədər inkişaf edə bilərsən. Başlayardın işləməyə, yavaş yavaş iş kariyeranın da inkişaf edə bilərsən. Səbir edərdim. Səbirlədim də, və səbirlədi bir yerə qədər də səbir elədik də. Amma onu da qoymadılar. Bəli, ona görə ki, Erbanı Ermənidə olan vəzifələr imkan verməzlər. Ən asan söz budur. Ən asan söz odur ki, o mənə belə elədi, bu mənə belə. Bunun vətənə sevgiyə, vətənə bağlılığa, dövlətə bağlılığa heç bir əhəmiyyət yoxdur. Ona görə də döyüşdə vuruşmuşam da yaralanmışam. Ona görə də, ona görə dövlətə qarşı çıxa bilməsi. Çünki orada gözlüyü də kanalizayıb. Amma burada, qardaşım, burada dönmədim. Burada yenədir, bayaq dedim də. Ermənistan səfirliyin qabağında gedib çəkib Azərbaycan xalqına göstərib, Azərbaycan xalqı deyərdi ki, həmin o məmur utanmadı. Mən olduğum müddətdə getmişəm bəli Ermənistan səfirliyin qabağına, amma burada olanlar heç bir şey gəlmir. Qardaş, 15-20 il bir dəfə gelmişsiniz. 15-20 il deyil. Mən getmişəm, qara bu Avropa parlamentinin, Alman parlamentinin qarşısına, nəyə görə 32 dənə oturuma görə Azərbaycan dövlətini söylürlər, Azərbaycan xalqını söylürlər, Azərbaycan prezidentini millət vəkilini təqdir edirlər ki, bir dənə oturuma alsınlar. Söyüş, söyünə, oturum vermirlər. Söyüş, söyünə, bəlkə vermirlər. Qardaş, mən Azərbaycan söyüş, söyən öz ailəsi və mədəniyyətində xəbəri olmayan şəxsidir. Söyüş, söymək lazım deyil. Sadəcə olaraq kimisə tənqid etmək olar. Qardaş, ölmədir. Bu günləri mən dövlətim bayaq dedim, əsgəriyəm. Və mənim şəxsimdə Adil Əliyevi cinayətkar görən, Adil Əliyevi düşmən görən, Adil Əliyevi harınlamış, qudurmuş görən bir dənə kimin faktı varsa mənə yazın surətdə verin, mən istifa verirəm parlamentdən. Deyin ki, Adil Əliyev xalqın cibinə girib, Adil Əliyev filan işi görüb, filan cinayət edib, mən həmin an istifa verirəm parlamentdən. Bəy, sizdən söhbət getmir ki, mən sizə görürüm, sizə demədir. Mən də öz adımdan danışırım, mən xalqımın, millətinin adına danışırım. Bəs mən həmin hakimiyyət olan bir qüvvələrdir ki, bu bəziləri olar, qalmamalıdır hakimiyyətdə. Bax, bizim də bu problemlərimizə ən böyüdür. Hələ ki, təfəkkür dəyişməyib, şuur dəyişməyib. Onlar orada olacaq. Hələ ki, təfəkkür, şuur... Onda demək, bu millət getgədə uçuruma gedəcək. Gün oxu, mən sənə deyirəm ki, oxu. Mən nəyə oxuyum? Mən oxumuşam, neyin edir mənə? Uşağım oxuyacaq, orada neyin edir?
Thank you.